yok dedim sen de ya, işleri olsa falan dedi. Oturdum böyle tek idim. Zayıf idim. Dedim, ay işlerim, size enerji vermişim. Sana bu kadar, sana bu kadar, sana bu kadar, her şeyi tamamen vermişim de. Şimdi ne olur siz bana kaytarın. Ondan sonra başımı kaldırdım, gördüm, işler olmuşlar. Enerji yok. Ne koymuşam, ne nice sevmişam onları, o sevgimi de kaytarın bana. İnsan olabilir, kaytarmaz. İnsan hoş değil, şöyle mənisi. Ama bu, yaratılır demek istedim. Ne buldun, bunu da sen verir. Bu çok şeydi. Belki de insanın yerine gelmekten ne olsun? Pişiğin de, itin de uşağı olur da, 5-6 denerler anlamışsa. Ama yaratılır başka şey. Ona göre ya orada var. İçtiğim, savaşım, buna göre işten miyiz? Moda göre işten miyiz? Yüreğiniz ne kadar istiyor? Ne kadar İşte bu muhabbet mi? Dış muhabbet. Fiziki muhabbetten beden adam yorulur, doğru. Ama manevi muhabbet. Sonsuz. Bütün gücünü, bak ben de bunu işledim de, pis bir yakışıyor. Şimdi bütün gücünü sevinç içinde geldim. Şimdi ben biraz nefes eledim. Bir saat yok, iki saat yok. Ta yakına gittim. Bak, bak. Bu nedir? Yaradılık. Nedir? Ele bele götürüp işte yapmaktı. Bu. Bu. Senin asıl benliğin ve öz sehri görürsen, inşaat yolu görürsen, harda kalmışsan, ne derim? Hiç kimse üzerinde işlenir ki, adi adamlar. Hiç kimse mi? Ben her sefer dururum, derim, ay ben bu düzdür, bunu belirlemedim, yakışıdır. Hastayana inşaatta sanki. Ama kimden sorsan derim okuyor. Kimden sorsan derim bilirim. Rektörü demek ki, ben səhvim bu, bak. Ben deyirim, gündəliyində yazıram. O çıxır, bazen de dağıt, niye mi xaraşo etə, mi xaraşo etə, mi xaraşo etə. O kadar səhvlərimi tapıram, sonra başımdan tuturam ki, o da bu, o da bu. Şimdi biri olsa, bir avro olar. Ama deyirim, nun işte, nun xaraşo, bir avro. Demek ki, inşaat yolları çektirir. Dostum, bir neler öyle adamın səhvini deyəndə olsa da dostdur. Dost, o da öyle, kim tərif edir? Düşman en yaxşı sözünü deyir. Zəif yeri tutur, tapır. Ona görə incisənətdə də canlı şeydir. Burada da tapma olur. İnsanın nasibəti, insan hərəkətləri, o çox geniş şeydir. Başqa nə anlayış var? Hə, uğurlama, yalan danışma, filan seyirləmə. Bunu haradan götürmüşük? Ədəbiyyatda, poeziyada, musiqidən, bilib, jövizdən. İndi bunları bilmək lazım ki, ondan sonra özünü güclü adam olasa və deyərsən ki, mənim səhvim, səhvim var. Bunu mənim səhvim deyərlər ki. Nə var? Sizin səhviniz ondadır ki, biraz tez açmanız səhviniz. Deyirəm, sizin səhviniz ondadır ki, master klası biraz tez açmadınız. Tez açmadın?
akvarelde ele texnika yoktu, bıçakla vardı işte. Ben sonra özüm icat edeyim. Yaş iken götürdüm bu böyle böyle vurdum çaldı. Oradan alttan su çıktı. Başladı güller emine gelmeye. Şimdi biri soruşur, kok tütüzlüyor. Tütüzlüyor, yanınızda akıllıyor. Şimdi etüdüydü bu. Yani bu yok uydu, bu yok uydu, bu yok uydu. Kabaklandı. Böyle dağları, köyden dağlarını işledim. Öyle böyle hemşe, öyle terasiydim. İşliyim, işliyim. Öyle de gene ben kovurdular. Şimdi dayandım böyle, böyle bu işi baktım. Baktım gördüm ki her şey yaxşı başlamışam ama tamamlanmamış. Götürdüm nar dağları da götürdüm yavaş yavaş uje ustalık var. Bilirəm nə təhlil eləmək, necə eləmək, quru-quru, amma heç də quru baxılmır. Çəkdim bunları, tamamlandı iş. İndi bu balada iş, mən xoşuma gəldi, əvvəl gəlmədi. Əvvəl bəlkə də zırıb atmaq istəyirəm. Bu dağlar daşdan deyil, bu dağlar şeydən deyil, torpaqdan. Maraqlı odur ki, bu dağlar, mən deyirəm, diri dağlar. Niyə? Bir ay olmayanda o dağlarda yağışla deyən yağış, bütün dəyişir. Qırışıqlar, zatlar, hamısı dəyişir. Gəlirsən, görürsən, bu toz təzə mənzərə. Ona görə mən deyirdim, Göyçay dağları dəyişir, diri dağlardır. Öz də nar, elə çox, çox sar, hamısı orada bitir. Amma çırdır da. Bir səs ləzzət verir o bunun. Bunun fonunda birdən görəndə nar, çox. Elə baxılır ki, elə bir təbiət özü seçilir burada. Çox o yaşıllıq, zahid olanda hər şeydə bastırıb olurlar. Amma burada yaradılıq üçün çox yaxşı şeylər var, ümumiyyətlər var. Bu, əzi ağırlıdır. Bu da etüd kimi işlənmişdi, nəzərdə tutulmuşdu. Tez, akvarelde bir şey var da, tez gərək tutaq. Özə özürə əndir uzanlıqdır, qumluqda. Qabağında da quraqlıqdır, görürsünüz. Heç nə yoxdur. Şüşəyə salmamışdan qabaq. Bu akvareli baxıb indi nə şey, nə deyir bu. Mən belə akvarellərim var, bu maşini, rəngli, zaltı, hər şey, bu nədir, deyilmələr. İndi baxıram, bu oyda fondan asılı deyil. Əsər ola bilər bu oyda. Ölçüdən asılı deyil. Nə də materialdan asılı deyil. Deyil, ne важно, что сказано, важно, что как сказано. Əsas o deyil ki, nə deyirsən, necə deyirsən. Məsələn, yaxınlaşıb adama deməyə var. Nə ki, mənim gələyəyəsi. O, deməyə deyirsən. Öyrək tərifdirsən. Amma, deyəndə,